Esselamu Aleyküm. Bu gün günlərin ən fəzilətlisidir. Bu gün mömin üçün bir fürsətdir. Təbii ki, Allaha yaxınlaşmaq üçün. Oğul, biz hara gedirik bu gün? Cümə namazına. Nə üçün gedirik? Çünki müsəlmanların cümə namazına getməsi vacibdir. Harda yazılıb bu? Buna dəlilin nədir? Cümə surəsi. Orada nə deyilir? Orada deyilir: Ya eyyuhellezine amenu iza nudiya lis-salati min yevmil cum'ati fes'au ila zikrillahi ve zarul bey'. Zalikum hayrun lekum in kuntum ta'lamun. Əhsən mənim balam. Bəli, Rəbbimiz Cümə surəsində belə buyurur. Ey iman gətirənlər, cümə günü, cümə namazına, daha doğrusu cümə namazına çağrıldığınız zaman Allahı zikr eləməyə tələsin və ticarəti dayandırın. Bilsəniz, bu sizin üçün daha xeyirlidir. Rasulullah sallallahu aleyhi və səlləm cümə günü haqqında belə buyurmuşdu. Kim cümə günü qüsl alar, sonra məscidə gələr, bacardığı qədər namaz qılar, xütbə bitənədək sakit durarsa, sakit durub xütbəni dinləyərsə və imamla birlikdə namaz qılarsa, onun bu cümə ilə növbəti cümə arasındakı günahları bağışlanır. Allah bizi bağışladığı qullarından etsin. Amin.